Kiçik və orta biznesin inkişafı agentliyinin sahibkarlarla növbəti görüşü Qax rayonunda olub. Görüşdə Qax və ətraf bölgələrdən olan sahibkarlar rayonda sahibkarlara xidmət göstərən dövlət qurumlarının nümayəndələri iştirak edib. Şəkidə isə növbəti Kopfest sərgi satış yarmarkası keçirilib. Kiçik və orta biznesin inkişafı agentliyinin sədrinin qaxlı sahibkarlarla görüşündə onların bizneslərinin inkişafı üçün ehtiyacları müzakirə edilib, təklifləri və qarşılaşdıqları çətinliklər dinlənilib, dövlət dəstəyi mexanizmləri, o cümlədən KOBİA tərəfindən göstərilən dəstək və xidmətlər barədə məlumat verilib. Tədbir çərçivəsində həmçinin KOBİA-nın Qax rayonu üzrə KOB dostu biznes ictimaiyyətinə təqdim olunub. Bu Şəki Zaqatala iqtisadi rayonu üzrə sayca 4-cü, ölkə üzrə 35-ci KOB dostudur. Şəkidə isə kiçik və orta biznesin inkişafı agentliyinin təşkilatçılığı ilə Kopfest sərgi satış yarmarkası keçirilib. Xan sarayının ərazisində baş tutan sərgi satış yarmarkasında mikro və kiçik sahibkarların məhsul və xidmətlərinin satışı həyata keçirilib. Bölgəyə xas olan sənətkarlıq nümunələri, o cümlədən dulusçuluq, şəbəkə sənəti, papaqçılıq, misgərlik nümunələri, müxtəlif əl işləri, şəkil şirniyyatları, arıçılıq məhsulları, alkoqolsuz içkilər, konservləşdirilmiş məhsullar, yüngül sənaye məhsulları nümayiş olunub və satılıb. Kopfest vasitəsilə qatıldıq, əlaqə saxladılar. Ağac oyma sənətinə məşğulum özüm də. Biraz öncə də xanım zaten aldı, çox marağına səbəb oldu belə bir əl işi. Çox möhtəşəmdir. Mən dəfələrlə Kopfestin festivallarında olmuşam, sərgilərində olmuşam. Hələ iki dənə sərgi gəzmişəm, artıq hədiyələrim alınıbdır. Yaxınlarım üçün çox təşəkkür edirəm və sayının çox olmasını istəyirəm. Şəkidə növbəti Kopfest sərgi satış yarmarkası keçirilib. Burada biz KOBİA-nın dəstəyi ilə 60-a yaxın sahibkar, xüsusilə kiçik sahibkar imkara yanılıb ki, öz məhsullarını geniş kütləyə yaysın və dövlətin dəstəyi ilə sahibkarlara həm məhsullarını təşviq etmək, həm məhsullarını satmaq imkanı yaranır. Bu sərgilərimiz silsilə olaraq bütün böyük şəhərlərdə, iqtisadi rayonlarda, zonalarda, müxtəlif bölgələrdə keçirilir. Ümumilikdə yarmarkada 70-ə yaxın mikro və kiçik sahibkarlıq subyektinin 1500-dən çox adda qida və qeyri-qida məhsulları, eləcə də sənətkarların və yaradıcı şəxslərin əl işləri sərgilənib. Festival müddətində taxta üzərində oyma sənəti, origami kimi sahələri üzrə masterklasslar, mədəni əyləncəli proqramlar da təşkil olunub. Şəkidə keçirilən Kopfest sərgi satış yarmarkası sayca 7-cidir. Bundan əvvəl Kopfest Bakı, Gəncə, Lənkəran, Sumqayıt, Şəmkir və Qubada keçirilib. Burada 300-dən çox KOB subyekti məhsul və xidmətlərini təqdim edib. Hacı Ömər İsayev, Səadət Ayazqızı, İlkin Mirzəyev, Məhəmməd Hacızadə, ATV Xəbər.